Bravo'dan minimum giymete, maksimum keyfiyetli hususi teklifler. 21-24 Dekabr tarihlerinde ela fırsatlardan yararlanın. 500 gramlık Bravo Zavod çöreği 20 gepiye. Dana Bud eti 1 kilogramı 12 manat 49 gepiye. 1 litrelik Milo südü 1 manat 39 gepiye. 1 litrelik Damestos temizleyici vasitesi 2 manat 39 gepiye. Granit ütü masası 19 manat 90 gepiye. Granit paltar qurutma askısı 14 manat 90 gepiye. Sharp 6 kilogramlık paltar yuyan maşın 399 manata. Sharp No Frost soyuducu 599 manata. Təkliflər yalnız Bravo hipermarketlərdə keçərlidir. Əhmədli qəsəbəsi və 20 yanvar metro stansiyasının yaxınlığında. Bravo, yüksək qiymətlərə qarşıdır.